Herkese Rüksür'de alsam sonra bugün seninle bir tepe oynayacak Türkçe'ye. Kaldığımız yerden devam edelim. Bugün seninle birlikte. Hatırlayırsa Rus Point'inde bir defa oynamıştık. Suta Fantasy'yle burada da oynayacağız. Ama bir tane fark var ki Rus Point'te oynadığımız Suta Fantasy orada ne yani silah olarak geldi. Burada pompalıydı. Olabilir orada da pompalıydı ama bir silahla oynamıştık diye. Farklı olsun. Burada ne seçeceydim ben? Ne olabilir mantıklı? Aslında bu pompalı bilmirəm ne işe yarar ama götürəcəm yine de. Bir tane bıçak götürürüm. Ya bıçağı götürürüm. Mənim bəs olan bunlardır, bir şey yok. Götürək və qoy ilə oyun ama 2 dəqiqə artıq keçib, 5 dəqiqə idi. Neçə dəqiqə qalıb? 3 dəqiqədən az vaxt qalıb. 2 dəqiqə 30 saniyə falan qalıb. Biz yenə qədər bir 2-20 saniyə zaq qalacaq. Olsun. Başlanğıc üçün məncə daha yaxşı seçimdir. Yenə qrafiyə düzəltməmişim. Yəni hatırlayamsa 4-5 video əvvəldən demişdim ki, mən o oyun qrafiklərini düzəltəcəm. Hər də düzəltməmişim. Selamünaleyküm. Burada çox şey oldu. Tək atmadı. Burada mənim heç bir günahım yoxdur. Bomba aldı gibi. Mikrofonu biraz uzağa çekeceğim. Üzülür. Mikrofonu biraz uzağa çekmeye çalışacağım ki şey mikrofon olduğu için bir çok mikrofona yakından çalışacağım. What? Kafadan. O neydi? Sağda tıklayan da reload edildi deyilsə. Yani gördüğüm yedirli. Çünkü sağ tıklayan nişan, elə bir nişan almaq olar. Fikirləşdim yani. Olmamış. Aa, çevdak falan da var maşallah. Bir tane vurum. Bəli, hə, sağdan reload, sağdan da reload edilir, anladım, onu anlamış oldum. Ben de şey kimi, mal kimi gidip adamın eline sniper olurla, pomparlar, sniperle direklemiş, uzaqdan uzağa özür. Yaxın onu zəhni. Kim olur? Sen burada ne işin var, hə? Vuram mədim özdeyi, heyecanlandım diye. Cümləsi bu arada 20 min yazdı, görürsən 20 min doğrudan da, yani yazılan rəqəm var yasa, sonsuz bir ihtimalla cümləsi. Reload eləmədi o! Hə, gülləsi tarıbmış. Bir dəqiqə yedim. Ala bu tam da olmamış sizi bir güllə atmış. Pis oldu ki, ala belə bir şey olmamalıdır axı. Nə oldu hə, indi? Nə oldu, indi mən... Aa, güllə atır. Lan, bəyə qatmadı axı elə bir. Burada ora bir tək ata bilərəm. Yox, atam bəyə. Ora. Ağzımın dibine tek atın. Hal oldu. Heç bir sözüm yok. Aa, ne kadar bir paltar var. Ya hiç beğenmedim bence bu sınıf. Mənə uygun değil yani. O reload söhbəti çok böyle can sıxıcı bir şeydi. Evet. Adama 3 tane vurdu, bir tane tutmadı. Pompalı da bu şey. Gerek mütlaka yakınında olsun ki sen adamı düzgün vurabilirsin. Adam. Ne qala adam anı. Bu adam ikinci dəfədir bizim bazaya girir, dümdüzə gəlib çıxır. Mən biraz maksimum sürətini artırım. Fırlanmır, gördünüz 2 saat adam axtarmışam mən orada. Normal deyil olmur məndə. Kırmızı tank. Yəni doğrudan da yəni burada da su tapancasıdır yəni. Güllə hasar da vermir gülləsi. Heç başa düşənmədim nə məsələ. Ay da yerə orada qalardım elə. Kütüphane gül kimi tapmışdım da. Çünki bu silahla JDS'da oynamaq çətin olar. Kütüphane 2 girək bəlkə. Dolar görəsən. Aa, bura biz 4 nəfər idi də. 4-4-də deyə. Kütüphane 2 dolarsa girərəm kütüphane 2-yə. Ya da Çölkan bu girin bəlkə. Çölkan bu yönlə çəndə qədər. Ay başlayacaq başlayacaq belə. Bu sobuda da hamısı böyük fəlsəfələrdə. Yəni yuxarı fəlsəfədir. Yəni rankları yuxarıdır daha doğrusu. Nəsə olsun. Kütüphane 2-yə girəcəm onda məcbur deyəcəkdim ki kütüphane 2-də də 5 dəqiqədir. Bu niyə bu camaat 5 dəqiqə oynayır? Bu 10 dəqiqə oynayan yoxdur bu oyunu. Nə məsələdir başa düşəmirəm. Əvvəl camaat çox oynamağa belə maraqlı idi ki yəni oyunu can. 3 dəqiqə elədər utanmasa 1 dəqiqə yarım 30 saniyədə qoyacaqlar oyunu. Əbi bir oyunun dadını çıxardın da sən canı buna nədən şey eləyirsiniz ki? 3 dəqiqə, 2 dəqiqə, 1 dəqiqə, yarım saniyə zaten. Oyun başlayan kimi qutarır elə oyun olar. Bu oyun dediyin 15 dəqiqə 20 dəqiqə uzanmalıdır belə maraqlı olsun. Yoxsa gətirib şey eləyirlər. 5 dəqiqə 5 dəqiqə cavab deyirsən 5 dəqiqə. Çıx buradan. Heç bəyənmərəm. Gedirəm öz serverimizə. Doğma Azərbaycan serverinə. Hadi. Girən kimi də başlayıb söyməyə yanımıza bax bir-birini. Aha, bir mayor verirəm. Yaxşı isə. Ona biz deyinəyik. Aha, gir gir. Uy, vaxtında çox qəşəng vaxtda durdum. Əla. Mən məsələn bizim millət budur 10 dəqiqə, nədir 5 dəqiqə, 3 dəqiqə qoydular oyun oynayır. Ya ona oyun demək olar. 3 dəqiqə nədir oyun oynayırsan sən? 3 dəqiqədə maksimum 30-40 dənə kill alın. Hə, burada heç kimsə 100 dənə yenə qrafiklər dəyişmir. Nəsə, keçək.
Adam sıxılar hep 5 dəqiqə. 5 dəqiqədən bir dayan, çıx gir, çıx gir. Yani nə qədər olar oynada gül kimi də. Əlinə alan var. Əvvəlki qədər yəni belə rütbə sevdalısı olanda qalmayıb. Deyim ki, cəmaat XP qazır. Nə oldu lan? Hey! Qaqaş səhvən düz bomba attı. Hal oldu. Mən də bu qədər şanssızam. Niyə bu qədər şanssızam? E? Adam doğrudan yani səhv bomba attı bu arada. Gördünüz de ayağın altında bomba attı. Mən getdim o bombaya öldüm. Bu qədər şanssızlıq. Olmaz ey. Yenə səhv bomba atacaq öləcəm mən. Məndə o şans var. Güllə atmır. Ciddi ciddi. Bu silah zibil. Güllə atmır. 2 dənə güllə attım. 3-1 eləm fikirləşir. Nəsə turlanıb düşür. Baxalım bir dənə var. Ha bununla bəlkə tarıyım ala ha? Tuxayala fişir deyə əslində. Bu silahını deyəsən 3-1 eləmirəm. Bəlkə də mənim mallığım oradadır. Mənim səhvim oradadır bəlkə də. Ola bilər yəni. Ələ bir şey varsa heç bir şey. Oyun üzülsə. Hələ bu atdığım bəyək dağıtdığım su hələ buradadır. Nəfə çağırın bunu gəl təmizləsin ala. Heee. Heee buydu. Deməli başa düşdüm. Deməli bu taramaq üçündür. Tək tək güllə atmağa yaramır. Anladım. Mən də maltimi 3-1 eləməyə çalışırım. Qardaş mən oyun başlayana mərafəqət düşdürdə ala səndə camaat imkan ver oynasın mən. Ha məsələn, yox, elə özüm dolu dedi. Dolu olsa deyəcək nə deyim ki, məsələn camaat oynasın. Dolu deyil. Hə, bu. Bu belə. Anladım yavaş yavaş, başa düşürəm. Bu mən niyə yazmış? Bir əvvəldən yazın ki, əgər tutapmazsa oynasan, yəni bil ki, belə bir şey var oyunda. Niyə mən xəbərdarlıq eləmiş? Arxadan talpa gəl. What? Qoqa şimdi toriya toriya gəldi ola 30 dənə güllə atdı arxada tabanca çıxartdı sonra bıçaq tabanca güllə çıxartdı bıçaqla davam edərdilər. Qaqaş düşdü aşağı. Qaqaş səhvən atdım ya. Reload elə. Yenə ölürəm canım 18. Qaqaş bıçaq oldu sənin. Qabaq takım çox agresiv. Ney? Hə, elə bir. Elə bizim AWP ilə vurdum. Mən dedim oradan nədir AWP ilə qışın oyuncu əlinə yəni tutur. Mənim niyə bir pingim var? Be, bilmək olar yəni. Amma lagım yoxdur bir pingim olsa da. Nədən qaynaqlar var düşmür. Amma hasar ciddi ciddi yəni oyun ən pis, ən zibil. Yəni ümumiyyətlə pompalı yox. Ümumiyyətlə silah ola bilər yəni oyun ən pis silah. Mənim fikrimcə. Hə, bir abırçılıq. Bu nədir ala buna silah deyib pul verib alamaq olar. Hə, bir abırçılıq heç sən. I don't qəbulləmirəm mən bunu. I don't accept. Öldür onu. 2 kişi. Çox bərbad bir şeydir ha yəni. Bunu yeməsə də baha olar böyük ehtimal. Ver bir yəni çaşıb engec at verərsə buna yəni sakın. Elə səhvlər eləməyin. Bunu mən puanla almaram. Qaldı yəni TG verim. Silahın heç bir belə xüsusiyyəti özəlliyi yoxdur yaxşı bir cəhətdə. Məni tarayırlar. Çox soğuk. Bu Gold General məni 4 dəfə öldürdü. 4-ü də dalbadal öldürüb ha yəni. Düşmüşəm tarayır. Düşmüşəm tarayır. Generalım bir dənə. General intihar elədi. Kim-kimlə asist aldı orada başa düşəməli. Evet itələmişdi asist aldı. Ayağını sürüşürüz ha. O qəşəng bomba attı bu arada. Gurur duydum takımdan. Gold General 5. Yəni Gold General mən aramız dəyəcək pis dəyəcək o. Adam özü 14-ə dönür. Qəşəng oynayır bu arada yani. Bu ehtimal əvvəldən başqa bir oyuncu bəlkə də olub. Ya da oyunu təzə, yani təzə başlayıb və dayanmadan oynadığına görə belə yaxşı oynayır ola bilər. 3 kristala qədər yani davamlı oynasa. Aa, mən niyə skillamadım ona? Olmadı, belə şeylər eləmədi oyunda. Olmadı ki. Aaa, kim səhv etdi? Mən... Qaqaşın üstünə necə qaça qaça... Aha, bir dəqiqə, bunun fərqli bir silahı var ya, M4-13 idi deyə sən, M4-16 idi ya. Oyuna qəribə-qəribə şeylər çox əlavə olunur, mənim xəbərim yoxdur orası. Amma şturmavik olanı qəşəng idi məncə. Yəni, ən azından bir gedəri var idi, biz bir şey işə yarayırdı. Amma bu effektləri qəşəng, hər tərəf sudur. Mənim niyə canım getdi ki?
7.13 metre, 7.3 metre mən canım getdi o bombaya. Pingim də... Mən niyə bir pingim var? Bir dəfə mən artıqlaya bəl zəhmət olmasa yəni. Mən pingim olmalı. Yəni oyun donmur bir şey eləmir. Niyə görə pingim var? Avropa İnsan Haqları Məhkəməsinə baş vuracam mən deyəsən belə getsə. Yoxsa belə ki, belə olmayacaq. Selamünaleyküm. Hasar ne sanda bakacağım 100 olmalı yani pompalılar normal hasarı 100'dü görək bunun hasarı neçədir. Bunun hasarı çok azdı hətdən artıq azdı yani 2 tane adamın yaxınlığından vurdum ölmədi. Normal pompalı yutursam vursam ölərdi. Bundan sonra yoxlayacağım bir tane pompalı yutur bir axır 2 dakika kalmış yok yani. Dedik kardeş can bas təhcədə uzaqdı gəl bak. Kardeş suladı üstümü ya olmaz ki böyle mənim silahımı niye uğruyorsan ki. Yani adam kimisi de veririm de niye öldürüp alırsan ki. Fahiş elə ki, mənə silah verə bilirim. Yövkü əmatımda nə var ki, burada nə problem var? Sol generala bak, qırdı söyləyəm elə. Hop, bir şey oldu, ping ciddi ciddi oyuna yəni bu defa ping olacaq. Probeli bastım 20 dəqiqə sonra... Ölmədi, yəni, gördünüz? Bundan sonra bir yəni pompa gəlir bu oyunda, bununla ölüm. Yine reload elə. Ay hey değil mi şimdi pompalılar var önünde. Vur da zibini vur da. Şiraya şiraya götür oradan pompalı. Bak indi izleyin. Abi ne pompalım var. Elə olsun bu. Oyundan geçen pompalılarını bir. İzleyin hadi. Abi bu pul salabileceğimiz bir şeydi yani. TC'nə. Değil. Normal yenge şey fonla alabilir. İzleyin. Bak pompalını izleyin. İzleyen biri. Bir dakika. Saklayırız. Gold general da olsa yani. Bir şey. İmkan vermez ki oyunu, necə bölmüşəm? 14 dəvəmişəm, 6 yarı bayarı məni öldürür, belə şey olar hə. Bir nəvə ya, bir deyəcək, yarı bayarı duyur laqqada, niyə elədiksə bu? Aha, hanı pompalı, ver oradan. Gətir, görüm rəqib. Məsələn, budur, pompalı deyə bu, silah budur ye. Buna bak, topada tarayır səni. Ondan bir buna qədər gül kimi deyəl. Biləyimə qüvvət, 3 biləyimə dayanmaz, tap tap. Top at geçtiğine onunla sürat atıram ben böyle bakalım. Yoksa bu civil bir şeydir. Veletler çağla bundan oynaya verişiyorlar. Hiç hiç yok. Hiç beğenmem. Ben işte belki bu kadar silahı nifret duydum yani. Ben gidelim ya. Aslında ölmeyi. Uyuy kokoş kaşan kaydı. Bu arada halal diyelim. İki nefer dalbada vurma. Aslan bir şey de öldü ya. Uzaktan yani biri yakındaydı biri çok uzaktaydı. Neyse beyler bu videoda sizlerle birlikte su tapantasını önerdik. Su tapantasının pompalı versiyasını yani taramalı değil. Hasarı 100'dü. Bir yani normal pompalılarla karşılaştığım görüm ne fərqi var bu zibildən. Ama mesela bundan bu ne fərqi var. Sierra atışı var başa düşdü. Key tepimizi 100'dü. 55'di. Hareket hızı 81. Hareket hızı daha yaşlı. Yatay tepimi. Yani. Valla 6 tane güllə bunları 8 tane bunları. Məsləhət görəm bunu. Bunu neçiyə de görək su tapantası satışda var mı hələ? Baxaq. Arada da su tapanda olsun. Haniye mağaza? Hə, buradan seçirik. Pompalı seçək. Aha, yoxdur. Heç yoxdur oyunda. Bu ama 7 cəmin puanı. Gid alıp gül kimi tapan, pompalı tapada tara getsin. Pulun varsa alıp git buna. Bu da değmezdi. Yəni 12 gülləyə görə, 4 dənə gülləyə görə. Onu da git buna. Bu daha qəşəngdir. Düzdü mü? Məncə bu daha qəşəngdir yəni. 4000 DC-yə. Bu neçədir? 2400. Bu? 2800. Hə, bu daha qəşəngdir. Git buna. Yani pompalı oynamaqsan, sırf pompalı oynamaqsan gedir ona. Bunu heç vaxt bunu öldürsələr yani əli və məcbur versələr ki bununla oynamaqsan oynamam. Mən şəxsən oynamaq istəyirəm. Yani məcbur videoya görə nədir? Mən oynamazdım şəxsən. Neyse beyler bu videoluq bu qədər. Əgər videonu bəyəndisiniz, bəyənmə verməzmə unutmayın. Neyse beyler sağ olun. Görüşəndik.